İbrahim adı mənim əmmin adı olub. Atamın dil 5 5 qardaş olublar. 5 qardaşdan biri atdan yıxılıb rəhmətə gedib, uşaq vaxtı. Qalanda müharibədə. Hı -hı. Elə adını qoyurlar İbrahim. Müharibəyə gedib qayıtmıyib. Onun da səsi olub. O deyər həmişə öz özünə zümzüməliyib, qəşəng səsi var idi. O da həmişə deyərdi: "Adımı sənə qoydum, səs də sənə keçdi." Sonra bu fikrə gələndə kassəs çıxartmaq fikrinə atıma dedim dedim, belə-belə kaset çıxardacam. Mə heç kimə səcdəmi açmırdım. Amma kişənən son beşi mən edim də dost olanların içində də. E, Ə, dedi ki, bala, çox gözəl fikirdir. Həsənov e, fəmlini qoy kənara. İbrahim orçalı ləqəbi idi. Sən ağlı gətirəcək. Bu boyda Elin adını dedi, sən daşı. Özü dedi. dedi adıva da ləqəb yaraşır İbrahim Borçaq. Amma yaraşdı. Hə, yaraşdı. yaraşdı. Onun o xeyr duası, o deməy məna çox düşdü. Amma yəni, Gönəcə o kişi 12 yaş böyüdəndən başqadır. Gönəcə həyatı başa çəkib bu zəhidəndə onu gördü ki, Həsən oğlu hamı qoyursan kənara İbrahim hmm. Borçaq